Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində paket kupçalı 10 sotda həyət evi çəkib sizə təqdim edirəm. Həyət yanı hissəsi gördüyünüz kimi bağı, ağaçları, meyvə ağaçları var. Bura giriş qapısıdır. Belə bir giriş qapısı var. Paket kupçadır. Ümumi 6 otaqdır. Hər mərtəbədə sanitar qovşaq ayrı-ayrılıqdadır. Bura gördüyünüz burada əldamı, sanitar qovşağı, yay mətbəxi var. Çox geniş bir, gözəl bir, rahat bir həyəti var. Belə bir gördüyünüz bağı var. Keçək sizi evin daxili hissəsi ilə tanış eləyim. Ev tam əşyalı satılır. O 2-3 əşya götürmək şərti ilə kondisioner, televizor, bir də xaldenik götürüləcək. Bura evin giriş qapısı, giriş hissəsi belə bir giriş hissəsidir gördüyünüz. Bütün əşyalar evdə qalacaq. Paket kupçadır. Qazı, suyu, işığı daimidir. Bura girişdən gördüyünüz qonaq otağıdır. Böyük bir qonaq otağıdır. Sizi mətbəxlə tanış eləyim. Mətbəx mebeli. Bahalı mətbəx mebelləri yığılıb. Geniş bir mətbəxi var. Sanitar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Bura görürsünüz bir sanitar qovşağı. Paltar yuyan burada qurlaşdırılıb. Bura digər bir sanitar qovşaqdır. Birinci mərtəbədə mətbəx, yataq otağı, sanitar qovşaq yerləşir. Keçək sizi bura yataq otağı kimi istifadə eləmək olar. Burada genişdir. Qoşa daşla inşa olunub, monolitdir. Monolit betondur. Qalxaq sizi mənzilin gördüyünüz kimi pilləkan, taxta pilləkanla yığılıb. İkinci mərtəbə ilə tanış eləyim. Bura gördüyünüz ikinci mərtəbə qarşısında balkon yerləşir. Balkonu da çəkim sizə təqdim edeyim. Mənzilin balkonudur. Çox gözəl bir mənzildir. Təmiri əla təmirdir. Yataq otaqları ilə gördüyünüz bu 6 otaqdan ibarətdir. Belə bütün əşyalar mənzildə qalacaq. Bura ikinci bir yataq otağıdır. Hamısı genişdir. Mebellər bahalı mebellərdəndir yəqin ki. Görürsüz. Bura üçüncü bir yataq otağıdır. Bütün mebellər mənzildə qalacaq. Paket kupçadır, 10 sotdadır. İpotekası ayrılmış müştərilər də bu mənzili əldə eləyə bilər. Sanitar qovşaq, ikinci mərtəbənin sanitar qovşağıdır. Belə bir sanitar qovşaq var. Bura uşaq otağıdır. Bu mebellər də hamısı evdə qalacaq. Dəyərli kanal izləyicilərimiz, bu ev 385 min manata ilkin olaraq satışa çıxarılıb. Bu evi əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir gözəl evlərimiz çıxdıqca sizin də məlumatınız olsun. Sağ olun.